İlan sancma hallarına ən çox ilin bu vaxtında rast gəlinir. İlan sancma zamanı zəhərin sürətlə orqanizmə sirayət etməsini nəzərə alsaq, zərər çəkənə yerindəcə ilkin tibbi yardımın göstərilməsi zəruridir. Bu yerdə ən çox yada düşən ilan zəhəri əleyhinə zərdabdır. Bu vasitənin olmaması ölüm bahasına başa gəlir. Bu amilləri nəzərə alaraq, rayon mərkəzi xəstəxanalarında əvvəlcədən tədarük görülür. Ancaq təbii ki, problemlər də yox deyil. Zərdab ölkəmizə əsasən Fransadan və Orta Asiya ölkələrindən baha qiymətə gətirilir. Qiymətlər isə təqribən 140 manatdan 260 manat arasında dəyişir. Amma bu vəsait xəstəxananın hesabına ödənilir və zərdab ilan sancma ilə müraciət edən xəstələrə pulsuz vurulur. Sancmalara qarşı, xüsusilə ilan əqrəblərə qarşı bütün materiallar hamısı təmin olunub. Buna aid ilan zərdabı sertifikasiyadan keçmiş formada ampulalar həm gündəlik, həm də ehtiyat planda varımızdır və bu barədə bizim sahədə heç bir problem yoxdur. İlan sancma zamanı deməli xəstənin qolunda ətrafı harda sancma layihəsində çox güclü ağrılar olur, ödem yaranır və klinika getdikcə ola bilir ki, dərinləşir. Bu da deməli xəstənin ətrafının və hansı nahiyənin sancmasından ilanın zəhərin deməli dozadan asılıdır. Ən narahat edici məqamlardan biri də odur ki, xəstəxanalarda, xüsusən də rayonlarda ilan sancmasına qarşı təsirli vasitə hesab olunan zərdab tapılmır. Xüsusən kəndlərdə yerləşən tibb məntəqələrində bu problem tez-tez yaşanır. Məsələn, Siyəzəndə 3500 nəfər sakinə xidmət edən yeni kənd tibb məntəqəsində ilkin tibbi yardım üçün nəzərdə tutulan tibbi ləvazimatlar olsa da, ilan zəhərini zərərsizləşdirmək üçün nəzərdə tutulan zərdab yoxdur. Bizim tibbi məntəqədə zərdablar yoxdur. Ona görə ki, onun xüsusi saxlama şəraiti lazımdır. Bir də ki, bizdə məntəqə 24 saat ərzində fəaliyyət göstərmədiyi üçün zərdablar kənd məntəqəsinə göndərilmir. Bəzi bölgələrdəki zərdab çatışmazlığını nəzərə alsaq, alternativ tibbi yardım qaydalarını bilmək də faydalı olar. İlk növbədə ilanın dişlədiyi nahiyə yodlanmalı və həmin şəxs çoxlu maye qəbul etməlidir. Yaranı kəsmək və ya zəhəri sovurmaq kimi hərəkətlər yol verilməzdir. Gördün başımıza nə gəldi? Görürəm. Görürəm. Ona heç bir şey olmaz. Yaxşı baxın. Baba. Su. İlkin yardım göstərmək məqsədi ilə bəlkə də vətəndaşlar müdaxilə edirlər özləri bu işə. Ona müxtəlif sıxıcılar qoyurlar. Bağlanır ətraflar və yaxud da ki, zədə sahəsi müxtəlif maddələrlə işlənilir. Bu tamamilə səhv bir fikirdir, anlayışdır. Belə hallarda müəyyən müdaxilələr eləmək nəinki xeyir gətirər, əksinə bir qədər də fəsadlaşma yarada bilir. İlkin tibbi xidmət də ondan ibarətdir ki, deməli ilan dişlənmiş şəxsləri sərin kölgə bir yerə aparmaq lazımdır. Ona çoxlu miqdarda çay, kofe, bulyon, əgər bunlar yoxdursa, çoxlu miqdarda su içirtmək lazımdır. Ətrafa şina qoyub ətrafı hərəkətsiz vəziyyətə gətirmək lazımdır və bundan sonra xəstəni yaxın tibb müəssisəsinə çatdırmaq lazımdır. Yeri gəlmişkən, vaxtilə Azərbaycan ilan zəhəri istehsalı sahəsində keçmiş SSR məkanının lider ölkəsi hesab edilirdi. Zirə kəndində ilan zəhəri istehsal etmək üçün fəaliyyət göstərən herpetoloji kombinat 70-ci illərdə SSR-nin müxtəlif əczaçılıq zavodlarına hər il olduqca yüksək qiymətə zəhər idxal edirdi. Bu zəhərdən müxtəlif farmakoloji kombinatlarda dərman preparatlarının hazırlanmasında istifadə olunurdu. Sovet dövründə ilanı tutub təhvil verənləri isə mükafat gözləyirdi. Ancaq SSR-i dağıldıqdan sonra kombinat da fəaliyyətini dayandırdı. Qeyri-neft sektorunun inkişaf etdiyi vaxtda bu sahəyə diqqətin ayrılması isə yerinə düşərdi. Çünki son məlumatlara görə dünya bazarında 1 qram ilan zəhərinin qiyməti təxminən $1000-dan yuxarıdır.